Hər kəsə salam. Ümid edirəm ki, törəmənin izahına baxdınız. Bu gün isə integral, bu gün deyəndə, yəni növbəti mövzumuz isə integraldır. İntegral törəmə ilə tamamilə tərsdir. İndi bizə elə bir funksiya veriləcək və biz tapacağıq ki, bu funksiya nəyin törəməsidir. Elə bir ki, fx elə fx-in, yəni f böyük x-in yəni elə olmalıdır ki, f-in törəməsi, yəni fx-in törəməsi fx-ə bərabər olmalıdır. Və yaxud da ki, dedik ki, d diferensialdır. Yəni demişdik ki, limitin üzr istəyirəm. Demişdik ki, törəmənin tapılması diferensialdır. Yəni d fx belə də yaza bilərik. Bərabərdir fx dx. Bu formada da yazmaq mümkündür. Və bu zaman fx-ə böyük fx-ə fx-in biz deyəcəyik ki, ibtidai funksiyası. Baxın, burada ibtidai sözü vacibdir. Burada deyirik ki, ibtidai funksiyası. İndi, yəni burada son olaraq teoremimiz belədir ki, kəsilməz bir funksiyadır. Yəni fx-ə doğru gedir. Bu zaman bayaq da dediyimiz kimi fx-in törəməsi bərabərdir kiçik fx-ə. Yəni teorem belədir ki, müəyyən bir aralıqda böyük fx kiçik fx-in ibtidai funksiyasıdır. İndi keçək qeyri-müəyyən inteqrala. İstənilən s, yəni demişdik nədir, sabiti üçün fx plus fx1 plus s fx-in ibtidai funksiyası adlanır. Buna deyirik nə? Fx-in ibtidai funksiyası. Və bu da onun ümumi ifadəsidir. Yəni buraya yazaq, bunun ümumi ifadə formulu bu şəkildə olacaq. Ümumi ifadəsi. Bu zaman fx-in qeyri-müəyyən inteqralı deyilir, böyük fx-ə. Bu zaman bu da belə işarə olunur. Fx dx bərabərdir böyük fx üzərinə gəlsin hər hansı bir s. İndi keçək inteqralın xassələrinə. İnteqralın xassələri. Birincisi, verilib hər hansı bir fx plus minus cx funksiyası olsun dx. Bərabər olacaq ayrı-ayrı inteqralları cəmi və yaxud da ki, fərqinə. Fx dx plus minus integral cx dx formasında olacaq. Deməli, bu zamanda integral fx dx bərabərdir fx plus s-yə. Bu formada olacaqdır. İndi gəlin burada deyək ki, bunlar nədir? Fx dx integral altı ifadədir. Fx integral altı funksiyadır. X isə integrallaşma dəyişəni adlanır. Keçək, bu da ikinci xassədir. İndi keçirik, yox, birinci xassədir. İndi keçirik ikinci xassəyə. İntegral hər hansı bir k vurulsun, fx dx olsa yenidən deməli, tərəmədə kimi k-nı önə atırıq. K vurulsun, yəni bunu üzr istəyirəm. Bunun integralını tapırıq. Fx dx-in integralını tapırıq. Belə ki, burada şərt budur ki, k daxildir. Deməli, rasional ədədlərə, həqiqi ədədlərə, ancaq k sıfırdan fərqli olmalıdır. Üçüncüyə baxırıq. Hər hansı bir f kx plus b funksiyası verilsin. Bu zaman 1 bölünsün k f kx plus b plus s şəklində olacaqdır. Sonra keçirik dördüncüyə. İntegral fx dx-in deməli törəməsi bərabərdir fx-ə. Niyə? Çünki bir-birinin tərsidir. Bundan bu. Ona görə bir-birini aparır və bu zaman qalır fx. Sonra baxırıq 5-ci xassəyə. D məsələn integral fx dx bərabərdir d deməli fx plus s-yə. Bu da dedik ki, nəyə bərabərdir? F törəmə x, o da bərabərdir fx dx-ə. Deməli, fx burada elə deməkdir. Elə fx funksiyasıdır ki, bunu bayaq demişdik. F törəmə x bərabərdir fx-ə. Deməli, altıncısı da odur ki,
Deməli, integral d fx bərabərdir. Bunlar elə bir-birinə aparır. Qalacaq fx plus c. İndi keçək qeyri-müəyyən inteqralın düsturlarına. Aha, qeyri-müəyyən inteqralın düsturları. Birincisi, integral dx bərabərdir x plus c-yə. Eyni şəkildə k dx də olacaq kx plus c. Məsələn, nümunəyə baxaq. Tutaq ki, integral 3dx nə olacaq? 3x plus c. Bu qədər. Sonra indi üstü funksiya baxaq. X üstü n dx. Demişdik ki, nədə? Törəmədə demişdik ki, qüvvəti bir vahid əksilir. İndi elə bu törəmənin tərsi olduğuna görə burada artıq qüvvətini bir vahid artırıb böləcək x plus 1-ə, üzərinə gəlirik c. Məsələn, integral x kubu dx bərabərdir. X üstü 4 bölünsün 4 plus c şəklində olacaqdır. Deməli, baxırıq 4-ə. Sinus x dx bərabərdir mənfi kosinus x plus c-yə. Məsəl üçün, sinus 5x dx-ə baxaq. Bu da olacaq mənfi 5'də 1 kosinus 5x plus c. Sonra keçək 5-cisinə. İntegral kosinus x dx-ə baxsaq, olacaq sinus x plus c. Bu da eləyəcək integral kosinus 2x dx. Yəni 2'də 1 sinus 2x plus c şəklində olacaqdır. Keçək 6-cısına. İntegral dx bölək kosinus kvadratı x. Göründüyü kimi nədir? Törənmə ilə bir-birinə tərsdir. Yəni açıq aydın göründü. 1 bölünsün kosinus kvadratı x dx olacaq. Bu da bərabərdir nəyə? Əsas eyniliklərdəndir trigonometriyada. Bir üzərinə gəlsin. Əsas eynilikdən deyil, eyniliklərdəndir. Bir üzərinə gəlsin tangens kvadratı x dx-ə bərabərdir. Bu da nəyə bərabərdir? Tangens x plus c-yə. 7-cisinə baxırıq. Deməli, integral dx bölünsün sinus kvadratı x. Bunu tapaq. Bu da bərabərdir təbii ki, bir üzərinə gəlsin kotangens kvadratı x dx-ə. Bu da bərabərdir mənfi kotangens x plus c-yə. Bunları bildik. Sonra y-in içinə baxaq. İntegral y üstü x dx. Bu da y üstü x plus c'dir. Yəni, törəmədə də, integralda da y üstü x elə y üstü x olaraq qalacaq. 9-cuya baxaq. 1 bölünsün x dx. Ln x nə idi törəmədə? 1 bölünsün x idi. İndi burada da ln x olacaq. Ln modulda x, üzərinə gəlsin c. Məsələn, nümunəyə baxaq. 5 üstü x dx-in olacaq 5 üstü x bölək ln 5 plus c. Yəni burada da bir-birinin tərsidir də. Elə bil ki, a üstü x dx də olacaq. A üstü x bölək ln a üzərinə gəlsin c formasında. Bu da bir 10-cu xassəmiz idi. Keçirik 11-ciyə. İntegral ln x dx bərabərdir x vurulsun ln x bölək y plus c şəklində olacaq. 12-cisi integral loqaritmaya baxırıq. Loqaritma əsasdan x dx bərabər x vurulsun. Deməli, loqaritma əsasdan x bölək y plus c. Keçirik ki 13-ə. Dan yazaq elə. 13-cüsü integral tangens x dx bərabərdir mənfi ln modulda kosinus x plus c-yə. İndi sonra keçək kotangensə. İntegral kotangens x dx-ə. Bu da bərabərdir ln modulda sinus x plus c-yə. Son olaraq son ikisini də keçim. Son ikisini də yazıram. Sonra müəyyən integrala keçəcəyik. Deməli, integral dx bölünsün kök altda 1 çıxar x-in kvadratı bərabərdir nəyə? Arc sinus x plus c üzərinə gəlsin.
Mənfi arc kosinus x plus s'yə. 16-cısı integral dx bölək kök altda 1 üzərinə gəlsin x-in kvadratı bərabərdir. Arc tangens x plus s, o da bərabərdir mənfi arc kotangens x plus s'yə. Bu da qeyri-müəyyən integralın düsturlarından bu qədər idi. Keçirik müəyyən integrala. Müəyyən integral. Burada müəyyən bir aralıqda artıq araşdırırdıq. Orada ümumi idi, seyri bilinmirdi. Amma burada artıq aralıqlarımız var, sərhədlərimiz var. Deməli, müəyyən AB kəsilməz bir fx funksiyası fx-dirsə, bu zaman f b çıxılsın f a-nın deyilir ki, müəyyən integralı vardır. Bu da fx-dir də. Yəni bunu elə bil ki, müəyyən integraldır. Məsələn, belə ifadə olunur. İndi sərhəd var. Məsələn, BA olsun. Fx dx bərabərdir fx. İndi sərhədləri yazırıq. B-dən A-ya. Bu da bərabərdir fb çıxılsın f-a-ya. Buna da biz deyirik Newton-Leibniz düsturu. Çox məşhur bir düsturdur. Yəni burada son ucdan əvvəlki ucu çıxmaq lazımdır. Məsələn, nümunə. Bir uc 3, bir uc 1-dir. X kvadratı dx-dir. Və bu da x kubu bölünsün 3-dür təbii ki. Bunu alsaq əgər integralını x kubu bölə 3-dür. Bu da 3-dən 1-dir sərhədləri. Bu da eləyəcək 3-də 1 üstü 3-ün kubu çıxaq 1-in kubu. Bu da eləyəcək 26 bölək 3, yəni 8 tam 3-də 2 formasında cavab tapacaq. İndi keçirik xassələrə. Xassələr. Birincisi A-dan B-yə deyindən fx dx bərabər təbii ki, nəyə? 0-a. İkinciyə keçirik. Yenə sərhədlər yazaq. BA olsun. Fx dx. Qəbul suallarında bu çox var idi. Hətta çox işlətmişdik. Əgər bunların, məsələn, BA-dır da bunun yerini dəyişmək istəyirsə, mütləq qabağa, baxın, bunda qırmızı mənfi işarəsi atırıq. Mənfi AB aralığı dəyişdim artıq. Fx dx şəklində. Sonra üçüncü. Əgər fx 0-a nəzərən simmetrik parçada tək funksiya olarsa, yəni, baxın, aynən mənfa təbii ki, simmetrikdir də 0-a nəzərən. Fx dx olarsa, bu bərabərdir 0-a. Yəni, məsələn üçün 3 mənfi 3 verilib, x kubu verilib, tək funksiya göründüyü kimi dx. Funksiyanı da ayrıca izah edəcəyik. Bunu hesablamadan deyirik ki, bu bərabərdir 0-a. Yəni, hesablaya bilərsiniz təbii ki, amma bu çox uzun bir proses elədiyinə görə qısaca deyirik belə. Dördüncüsü, əgər bəs fx cüt olarsa necə olacaq? Fx-ə cütdür. İndi fx-in cüt olana baxırıq. Yenə simmetrik götürürük. Fx dx bərabərdir 2 vurulsun. Deməli, A burada artıq 0-la əvəzlənəcək fx dx-ə. Məsəl üçün, hər hansı bir funksiya üzərindən baxaq. Məsələn, 2 mənfi 2 olsun, x kvadratı dx olsun. Bu elə olacaq 2. Artıq buradakı mənfi 2 0-la əvəz olunacaq x kvadratı dx formasında. Bu belə. Keçdik 5-ci qeydə. İstənilən ABC üçün fx AB BC AC parçalarında kəsilməz olarsa, məsələn, hər hansı bir parça çəkək burada, ACB olsun. Bu zaman integral B-dən A-ya fx dx bərabərdir. Elə bil ki, məsəl üçün, biz həndəsənin əsas anlayışlarına nə demişdik? AC bərabərdir AB plus BC. Elə bil ki, bundan istifadə edirik. İndi bu bərabərdir nəyə? İntegral C-dən A fx dx ilə digərinin cəmi, yəni B-dən C fx dx-in cəminə bərabərdir.
Bu nədə lazım olur desək, modul funksiyalarda çox işimizə yarayacaq. Nümunələrə də baxırıq. Sonuncu xassəyə də baxaq, sonra nümunələrimizə baxaq. İntegral B-dən A k vurulsun fx dx. Törəmədə də demişdik, limitdə də demişdik. Buradakı k-nı çıxarıb ayrıca deməli biz integralı hesablayırıq fx dx şəklində. Keçək indi artıq nümunələrə. Nümunələr. Başladıq. Deməli, birincisi. Belə bir bizə integral verilib ki, 5-dən 1 modulda 2x plus 4 dx. Və deməli, biz burada baxırıq 1-5 parçasına. İndi əvvəlcə nə armalıyıq? Bunu sıfırını tapmalıyıq. Yəni 2x plus 4-ü sıfıra bərabərləşdirsək, x mənfi 2-dir. İndi baxırıq ki, bu aralıqdadırmı? Təbii ki, deyil. Yəni aralıqda deyil. İndi ona görə bunun biz gəlin integralını hesablayaq. 5-dən 1 integralı hesablayırıq və yerinə qiymət qoysaq, baxırıq müsbət yoxsa mənfi. Görürük ki, müsbət. Ona görə olduğu kimi çıxacaq. Yəni 2x plus 4 dx. İndi buna baxırıq. Bu da eləyəcək 2 vurulsun x kvadratı bölü 2 üzərinə gəlinsin 4x. Sərhədləri də yazaq buradan. 5-dən 1-ə. Bu da eləyəcək nə? Buradan yazdıq artıq. Deməli, x kvadrat üzərinə gəlinsin 4x. Sərhədlərimiz də 5-dən 1-dir. Bu da eləyəcək. 1-1 yerinə qoysaq 25 üzərinə gəlinsin 20. Çıxaq 5. Bu da eləyəcək bizə 40. Keçək ikinci nümunəmizə. İntegral sərhədlər 4-dən 1-dir. Modulda x çıxaq 3. dx-ə baxırıq. Bu zaman belə eləyəcək ki, birincisi nəyi tapırdıq? 0. X çıxaq 3, 0, x3. Görürük ki, 1, 4 parçasına daxildir. Yəni 1, haradasa 3, burada 4. İndi bunu hesablayaq. Yəni bu zaman nə edirik? Birinci, deməli 1, 3 parçasına baxırıq, bir də 3, 4. Yəni 2 parçaya ayırırıq. Deməli bu elə bil ki, bərabər olacaq. Buradan yazaq. Deməli 3, 1, x modulda x çıxaq 3 dx üzərinə gəlsin 4, 3 modulda x çıxaq 3 dx. İndi bura göründüyü kimi, məsələn, x-i hər hansı bir, gəlin buradan bir ədəd götürək ki, məsələn, olsun 3,5. Burada görürük ki, mənfidir, burada müsbətdir. Mənfi olanda deməli, qarşısına mənfi qoyub çıxarıq. Yəni mənfi integral 3-dən 1 x çıxaq 3 dx olacaq. Üzərinə gəlinsin integral 4-dən 3 x çıxaq 3 dx formasında olacaqdır. Bu da bərabərdir nəyə? Deməli, mənfi x kvadratı bölü 2 çıxılsın 3x və sərhədlərimiz nədir? 3, 1-dir. Üzərinə gəlinsin. Deməli, x kvadratı bölü 2 çıxaq 3x, sərhədlər də 4-dən 3 idi. Bunu hesablasaz 2,5 edir. Artıq hesablamadım. 2,5 edir. Yəni, bunu hesablamaq lazımdır. Sonra keçək 3-cü nümunəmizə və sonuncuya. İntegral 3-dən 1 verilib. Modulda x kvadrat çıxaq 2x dx. Bu da bərabərdir. İndi birinci nə eləyirdik? X kvadrat çıxaq 2x-i 0-a bərabərləşdirirdik. X vurulsun x çıxaq 2, 0. Biraz qəribə oldu. 1 kökü 0-dır, 1 kökü 2-dir. Biri daxildir görürük aralığa, biri deyil. İndi ona görə gəlin bunu belə yazırıq. Altdan yazaq. İntegral 2-dən 1. Yenidən parçalara ayırırıq. 1, 2, bir də 2, 3. Modulda x kvadratı çıxaq 2x dx üzərinə gəlinsin 3, 2 modulda x kvadratı çıxaq 2x dx. Məsələn, yenə hər hansı bir parça olsun. Məsələn, burada göstərək 1, 2, 3-dür. Məsələn, buradan 1,5-i götürüb burada yerinə qoyub mənfidir, müsbətdirmi baxırıq. Görürük ki, burada mənfidir, burada müsbətdir. Bu zaman alınacaq ki, mənfi 2-dən 1 x kvadratı çıxaq 2x dx üzərinə gəlinsin 3-dən 2 x kvadratı çıxaq 2x dx.
bərabərdir. Mənfi x kubu bölək 3 çıxaq 2x kvadratı bölək 2 1 ilə 2-dir. Üzərinə gəlsin x kubu bölək 3 çıxaq 2x kvadratı bölək 2 3-dən 2. Bu da hesablasanız cavab 2 alınacaq. İndi müəyyən inteqralın tətbiqlərinə baxırıq. Məsələn, burada əyri xəttli trapesiya var. Əyri xəttli trapesiya var. İndi onun sahəsini hesablamaq üçün bizə integral lazımdır. Baxın, buradan yuxarıdan bununla əhatə olunub, aşağıdan x bərabərdir a və x bərabərdir b. Yəni solda x bərabərdir a, sağda x bərabərdir b. Aşağıdan isə ox oxundan əhatə olunub və AB parçası vardır, mənfi olmayan olmalıdır. Y də bərabərdir fx-ə. Bu zaman sahəni hesaplayan zaman s bərabərdir integral b-dən a fx dx ilə hesablanır. Məsələn, gəlin belə bir nümunəyə baxaq. Məsələn, yazıram. Məsəl üçün, bizə verilib ki, y bərabərdir x kvadratı plus 2 parabolası və y bərabərdir 0, x bərabərdir 1, x bərabərdir 2 düz xətləri ilə məhdud edilən fiqurun sahəsini bizdən istəyir. Hər hansı bir ox çəkək. Bura bir y olsun, bura bir x olsun və parabola buradır. Burada 2-dir, bura 0-dır, bura 1-dir, bura 2-dir. İndi buradan düz xəttlərdir, haradasa belə bir şeydir. Burada məhdud edilən belə bir trapesiya var. İndi bizdən bu trapesiyanın sahəsini istəyir. Elə y bərabərdir 0-da nədir? Ox oxu deməkdir də. Yəni, bayaq dediyimiz hal əmələ gəlir. Buradan tapırıq ki, s bərabərdir. S integral deyir. İntegral 2-dən 1 sərhədlərimiz budur. X kvadratı plus 2 dx. O da bərabərdir x kubu bölək 3. Üzərinə gəlsin 2x. Sərhədlərimiz də 2 ilə 1-dir. Bu da eləyəcək 8-də 3. Üzərinə gəlsin 4 çıxılsın. Deməli, 3-də 1 plus 2. Bunu da hesablasaq, eləyəcək 4 tam 3-də 4-dür. 4 tam 3-də 1. Sonra bundan başqa digər hallarda yarana bilər ki, biz deməli, tətbiqdə istifadə edək. Məsələn, hər hansı bir oxdur bunlar. Yenidən koordinat sistemini çəkirəm. Məsələn, bir dənə funksiya belə gəlsin, yuxarı doğru, bir dənəsi də aşağı. Burada belə bir fiqur əmələ gəlir. İndi onun sahəsinə baxırıq. Bura A-dır, bura B-dir. Bura olsun y bərabərdir cx, burada olsun y bərabərdir fx funksiyası. İndi buradakı fiqurun sahəsini, yəni s ştrixin sahəsini tapmaq üçün integral b-dən a fx dx bərabərdir integral b-dən a cx dx-i həll etmək lazımdır. Vaxtımız çox deyil deyə, yəni işimiz çoxdur. Ona görə də nümunəyə baxmayaq. Üçüncüsünə baxaq. Yenidən belə bir ox verilsin. Yəni koordinat sistemi çəkirəm. Y-x-dir. Belə bir şey çəkək. Burada hər hansı bir A nöqtəsi olsun. Burada hər hansı bir B nöqtəsi olsun. Burada 0 olsun. İndi buradan xətti çəksək. Bu arada qalan fiqurun bizə sahəsi lazımdır. Məsələn, bu da olsun y bərabərdir fx. Bu da bərabərdir y bərabərdir jx olsun. İndi buradan s ştrix bərabərdir üzr istəyirəm, b-dən a fx dx üzərinə gəlsin. Bu arada belə bir qaydamız var ki, əgər fiqurun, yəni və yaxud funksiyanın hər hansı bir hissəsi x-dən aşağı olarsa, trapesiyanın qarşısına mənfi qoyuruq hesablarsan. Çünki ifadə mənfi alınır. Qarşısına mənfi qoymalıyıq ki, mənfi müsbət olsun. Çünki sahəmiz təbii ki, mənfi ola bilməz. Mənfi integral b-dən a cx dx formasında hesablanacaqdır. Sonuncu nümunəyə də baxaq. Dördüncü şəklimizdə çəkməyə çalışaq. Yenidən belə bir deməli, koordinat sistemi çəkək. Haradasa belə düzgün gəlmədi. Belə bir fiqur olsun. Burada belə. Aha.
Bura olsun S1, bura olsun S2, adlandıracağım. Burada olsun S3. Yəni yazaq. S3, S2 və S1. Düzdürmü? Bura olsun A nöqtəsi, bura olsun B nöqtəsi, burada olsun Y bərabərdir Fx. İndi S ştrixi tapaq. Dedik ki, əgər x oxunun yuxarısı müsbətdir, S1 yuxarıdadır, S1. Amma S2 aşağıda olduğuna görə çıxılsın S2, S3 yenidən yuxarıdadır, üzərinə gəlsin S3 formasında hesablanır. İntegrallıq da, yəni qaydalarımız bu qədərdir. Son olaraq da 13 iyul 2025 qəbula düşən sualları izah edəcəm və bugünlük yekunlaşacağıq. Sağ olun.